Oktyabrın 10-da Xarici İşlər Naziri Ceyhun Bayramovla Avropa İttifaqının xarici və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell arasında telefon danışığı olub. Nazir söhbət zamanı Ermənistan tərəfinə təqdim olunan sülh müqaviləsinin elementləri və delimitasiya üzrə işlərin tezliklə başlanmasının vacib olduğunu açıqlayıb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə, tərəflər oktyabrın 6-da Praqada Azərbaycan Prezidenti İlham Əliyev, Fransa Prezidenti Emmanuel Macron, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında keçirilən 4-tərəfli görüşün nəticələri və bundan irəli gələn məsələlər, habelə bölgədəki vəziyyəti müzakirə ediblər. Josep Borrell Avropa İttifaqının missiyası üzrə hazırlıq işləri barədə məlumat verib. Avropa İttifaqı tərəfi Praqa görüşünün nəticələrini yüksək qiymətləndirib. Bölgədə sülh və sabitliyin yaradılması istiqamətində qurumun öhdəliyini qeyd edib. Ceyhun Bayramov öz növbəsində Praqa görüşünün bölgədə sülhə töhfə verməsi baxımından gözləntilərini diqqətə çatdırıb. Bununla yanaşı Cenevre görüşü zamanı sülh müqaviləsinin elementlərinin Ermənistan tərəfinə təqdim olunduğu, bu və delimitasiya üzrə işlərin tezliklə başlanmasının vacib olduğunu vurğulayıb. Telefon danışığı zamanı digər qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparılıb.